Prezident Ilham Əliyev Azərbaycan da dini qurumlara maliyyə yardımı göstərilməsi haqqında sərəncam yayımlayıb. Sərəncama əsasən dövlət büdcəsindən Qafqaz müsəlmanları idarəsinə 1 milyon, Rus pravoslav kilsəsinin Bakı və Azərbaycan yeparkiyası dini qurumuna, Bakı şəhri dağ yəhudiləri dini icmasına, Avropa yəhudilərinin Bakı dini icmasına, Azərbaycan da katolik kilsəsinin apostol prefekturası dini qurumuna və Azərbaycanın Albano-Xristian dini icmasına Dini qurumlarla iş üzrə dövlət komitəsinin tabeliyində mənəvi dəyərlərin digər fonduna hər birinə 350 min manat olmaqla vəsait ayırıb. Prezident İlnaməliyev Beynəlxalq Əmək Təşkilatının Əmək Təhlükəsizliyi və Gigiyenası haqqında konvensiyasının təsdiq edilməsi barədə qanunu da imzalayıb. Dövlət Başçısı həmçinin Dövlət Turizm Agentliyinin strukturunun təkmilləşdirilməsi və Dövlət Turizm Agentliyinin fəaliyyətinin təmin edilməsi haqqında fərman verib.